qəflətən dayandırılması bu İran xalqını, xüsusilə də etiraz elektoratını xəyal qırıqlığına uğratdı. Çünki çöküş ərəfəsində artıq rejim çökür deyə xalqda bir əminlik hasil olmağa başlamışdı ki, müharibə dayandırıldı. Əlbəttə ki, problemlər var idi. Çünki hazırlıqlar uzun müddətli müharibə üçün edilməmişdi. Raket, o cümlədən havadan və raketdən müdafiə sistemləri üçün, o cümlədən dronlar, o cümlədən təyyarədən atılacaq raketlər, bütün bunlar üçün ehtiyat sursatlar məsələsi uzun müddətli müharibə üçün nəzərdə tutulmamışdı. Bunlar artıq İranı cibində hesab etmişdilər əməliyyat başlayanda. Yanlış buradaydı, planlaşdırma yanlış idi. Ancaq artıq itirilən sursatlar, edilən yeni təchizatlar artıq Amerika Birləşmiş Ştatlarının və İsrailin yeni bir hərbi əməliyyatlar mərhələsinə başlamağa hazır olduğunu göstərir. Donald Trump'ın danışıqlarda mövqeyini daha da sərtləşdirərək yeni şərtlər irəli sürməsi də bilavasitə bununla əlaqəlidir. Yəni baş verən hadisələrin dolayısıyla görünməyən zəncirlərlə bilavasitə bağlılığı var. Ona görə siz iddia etməyin ki, bu rejim dayanıqlıdır və heç bir zaman çökməyəcək. Əksinə, rejim çox təsirli dərəcədə zəifləyib. Bir dövləti ayaqda tutan onun iqtisadiyyatıdır. İqtisadiyyat çöküş ərəfəsindədir. Dövlətin büdcəsinin əsasını təşkil edən neft satışı, neft ixracı demək olar ki, dayandırılıb. Və İranın bütün limanları, giriş və çıxışlar ABŞ donanmasının blokadasındadır. Bu nə qədər davam edə bilər? Ona görə də güclü görüntüsü yaratmaqla İran rejimi özünü global güc kimi hiss etməsi, bu cür səviyyədə danışıq aparması prosesə adekvat deyil. Hökumət buna etiraz edir. Pezeşkiyanın etirazı bunadır. Yəni indiki vəziyyətdə bu rejim ayağını yorğanına görə uzatmalı deyil. Xalqa çörək vermək lazımdır. Üstəlik müharibə bitsə belə Amerika Birləşmiş Ştatlarının müəyyən mənada yardımı olmasa, yəni dondurulmuş aktivlər geri qaytarılmasa, bu xalqa çörəyi, dağıdılmış bütün infrastrukturları, sənayeni hansı maliyyə ilə bərpa edəcəklər? Bir də neft ixracı blokadada qaldığı vaxtda bu necə olacaq? Pezeşkiyanın İstefasının səbəbləri budur. Çünki xalq qarşısında məsul olan budur. Pezeşkiyan raket atmır. Ancaq raketdən daha böyük məsuliyyəti üzərinə götürərək İran xalqına çörək vermək məsuliyyəti ilə üzləşib. Xalqla təmasda olan odur. Suallara cavab verməli olan Prezident Pezeşkiyandır. Buna görə də Amerika Birləşmiş Ştatları ilə danışıqlarda müsbət görüntülər və yaxınlaşmalar var və bu yaxınlaşmaların içərisində cəzbedici ciddi iqtisadi təkliflər də var. Eynən Ukrayna-ABŞ arasında bağlanan müqavilə kimi İrana da belə bir məsələ təklif olunub ki, əlavə fondlar, dirçəliş fondları yaradılsın və bu fondlara cəlb olunacaq vəsait heç də az deyil. 300 milyard dollara yaxın vəsaitdən söhbət gedir.
Bu İran iqtisadiyyatının dirçəlməsi, o cümlədən neft və qaz sahəsinə investisiyaların qoyulması deməkdir. Bu paralel digər xarici ölkələrin investisiyalarının İrana yolunun açılması deməkdir. Bu müharibənin bitirilməsi, əməkdaşlıq, ticarət yollarının açılması deməkdir. Ancaq Sepah neydir? Hərbi diktatura hesab edir ki, Hörmüz boğazının nəzarəti və bu mexanizmi, nəzarət məsələsi atom bombasından daha sərt bir mexanizmdir İranın əlində. Bu yanlış fikirdir. Çünki hərbi əməliyyatlar olduğu təqdirdə bütün adalar işğal olunacaq. Bütün infrastruktur, hərbi infrastruktur məhv ediləcək. Olan qalan qayıqlar da tamamilə məhv ediləcək. Bundan başqa digər hərbi infrastrukturlar hamısı bərpa olunan, olunmayan və digər olunmayan qalıqlar hamısı məhv olunacaq. Bunun üstünə bir də enerji sistemlərinin məhvini də gələrsinizsə, İran cəmiyyəti uzun müddətli qaranlığa düçar olacaq. Bundan sonra artıq ABŞ İsrail deyil, meydana acılıq və səfalət çıxacaq. Yəni xalq çıxacaq. Buyurub gülləliyə bilərsiniz küçələrdə. Bu dəfə artıq 40 min deyil, 100 minlərlə. Öldürün görək, hara qədər öldürəcəksiniz? Problem budur. Məsələyə yanaşanda bu cür yanaşmaq lazımdır. Yoxsa ki, burnunu dik tutmaqla biz qalib gəldik, ABŞ məhv oldu. ABŞ yerindədir. Siz ABŞ-ın qapıları ağzında ABŞ-la müharibə aparmırsınız, Siz İranın qapısı ağzında ABŞ-la müharibə aparırsınız. Bütün limanlarınızı blokadaya alan Amerika Birləşmiş Ştatlarıdır. Gözünüzü açın, reallığı doğru dürüst qiymətləndirin. 5-10 nəfər çadıralı qadın əlinə avtomat verib küçüyə çıxardıb, siz düşünürsünüz ki, beynəlxalq ictimai realda bilərsiniz. Bu cür ucuz şoulara kim aldanır? Xalq yoxdur o küçələrdə. Küçələrdə xalq yoxdur. Küçələrdə bu rejimin artığını yəyən, qırıntılarını yəyən molla rejimidir. Və bundan başqa sizin dediyiniz başqa bir məsələ. Bugün hakimiyyətdə molla rejimi yoxdur. Bu məsələyə son qoyulur. Bugün əsas hakimiyyətdə söz sahibi hərbi diktatura Sepahdır. Molla rejimi yoxdur. Siz bir nerede olsa Ayetullah görürsünüzmü? Bu kararların qəbul olunmasında Ayetullahların söz sahibi olduğunu kimse eşidirmi? Yoktur. Bu meseleler bitti. Ali Xamenei, daha doğrusu oğlu Müçtəbə Xamenei bugün notaryal qaydada hərbi diktaturanın qəbul etdiyi qərarları təsdiqləmək üzrə bir notarius rolunda çıxış edir. Bu hərbi diktaturanın mövqeyini gücləndirən amillərdən də biri budur. Çünki Müçtəbə Xameneini cəmiyyətdə görən olmuyor. 10 saniyəlik belə görüntülü verməyə imkanları mövcud deyil. Ona görə də İran adına, İranın ali rəhbəri adına məhz Xameneinin qərarı kimi sırıyırlar həm cəmiyyətə, həm də beynəlxalq birliyə. Ancaq reallıq odur ki, Məsud Pezeşkiyanın istefa məsələsinin növbəti dəfə dövriyyə buraxılması hakimiyyət içərisində böyük parçalanma və fikir ayrılığının mövcud olduğunu göstərir. Bu da yeni döyüşün, müharibənin başlanması ərəfəsində
İran rejiminin mövqelərini gücləndirən amil deyil. Əksinə, hücum edəcək tərəflərin mövqelərini gücləndirəcək, onları daha da stimullaşdıracaq əlavə əsaslar yarattı. Ona görə mən dedim ki, müəyyən zəncirlərlə baş verən hadisələr bir-birinə bağlıdır. O ki, qaldı Hizbullah məsələsinə. Baxın, Amerika Birləşmiş Ştatlarının prezidenti bu anlaşmanı niyə ləngidib sualının bir cavabı da Livan və Hizbullahdadır. Mən bir neçə gün düşünəcəm deyəndə əslində dolayısıyla İsrailə imkan tanındı ki, əsas strateji obyektləri, şəhərləri, mövqeləri, qalaları işğal edib Hizbullahı tamamilə küncə sıxışdıra bilsinlər. Edə bildilərmi? Bəli. Dərhal böyük cəbhədə hərbi əməliyyatlar başladı. Netanyahunun əmri ilə Litani çayı keçildi. Ən böyük sərhəd şəhərinə daxil oldular. Ən yüksəklik sayılan qalanı işğal etdilər. Və bunu bütün dünyaya videolarla təqdim etdilər. Yəni, elə bir zərbə vuruldu ki, Hizbullah'a. Siz dediğiniz sualın bir cevabı da buradadır. Çünkü Hizbullah'a vurulan zərbə yeni hərbi əməliyyatların başlanmamışdan önce dolayısıyla İran'ın mövqelərinin zəifləməsi deməkdir. Ona göre Donald Trump bir neçə gün fasilə götürmüştü. Ki İsrail güclü mövqedə prosesə başlasın. Və yaxın bir neçə gün ərzində düşünürəm ki, Hizbullah'a daha sərt zərbələr indiriləcək.